Azərbaycanın torpaqlarını işğaldan azad etməsiylə İran həm də sanksiyalardan daha az zərərlə çıxmaq üçün istifadə etdiyi platformanı itirdi. İşğal dövründə Tehran Qarabağda çirkli pulların yuyulması mexanizmini qurmuşdu. Bu sözləri siyasi şərhçi Asif Nərimanlı deyib. Onun sözlərinə görə İrandan Qarabağa gətirilən pullar burada İranlılar tərəfindən qurulmuş banklar vasitəsilə İrəvanda yenə İranlıların qurduğu banklara ötürülür və təmizlənirdi. Dünya Bankının 2019-cu il hesabatında bununla bağlı konkret faktlar əksini tapıb. Hesabatda qeyd olunur ki, 2017-ci ildə Azərbaycandan Ermənistana 7 milyon, 2018-ci ildə 2011 milyon dollar pul köçürülüb. Erməni müxalifəti 44 günlük müharibədən sonra Azərbaycandan Ermənistana 211 milyon pul köçürülüb detalından türklərə satılıb ittihamı ilə Paşinyana qarşı arqument kimi istifadə edirdi. Hərçənd Azərbaycandan köçürülən pul əslində Qarabağdan köçürülən İran pulu idi. Dünya Bankı beynəlxalq hüquqa əsasən Qarabağı Azərbaycan ərazisi kimi tanıdığı üçün pul transferini də bu prinsiplə hesablayır. Asif Nərimanlının sözlərinə görə ABŞ Konqresinin Nümayəndələr Palatasının keçmiş üzvü Dan Bartonda 2018-ci ildə verdiyi müsahibəsində İranın Qarabağdakı banklar vasitəsilə pulları yuduğunu və Hezbollahı maliyyələşdirdiyini açıqlamışdı. Bu, İranın işğal dövründə Azərbaycan torpaqlarında həyata keçirdiyi qanunsuzluqların kiçik bir hissəsidir. Müharibədən sonra bu mexanizmdən məhrum oldular. Bugün Tehranın Xankəndidəki separatçı terrorçu rejimə dəstək vermək üçün minbir əziyyətə qatlanmasının səbəblərindən biri də bəlkə bu mexanizmi xilas etmək ümididir.